Zaqatalad itkin düşen Hindistanlı turistin qardaşının başına iş gəlib. İtkin düşen turistin Zaqatalad olan qardaşı Daran Kondavetinin səhhətində problem yaranıb. Boğazında irinləmə yaranan Daran dərhal Zaqatala Diagnostika Mərkəzinə müraciət edib. Xəstəni müayinə edən həkim cərrah İlqar Rəhimov Lent.az açıqlamasında bildirib ki, əcnəbi vətəndaşın çənə altı nahiyəsində absess əmələ gəlib. Xəstə bizə müraciət edən kimi ona ilkin müalicə təyin etdik. Bir neçə günə müsbət nəticə olmasa cərrahi müdaxilə ilə yara açılacaq və ora yığılan irin boşaldılacaq. Xəstənin təhlükəli durumu yoxdur. Xatırladaq ki, mayın 17-sində Hindistan Respublikasının vətəndaşı, 1993-cü il təvəllüdlü Kondaveti Manikat adlı şəxsin Zaqatalada itkin düşməsi ilə bağlı polisə müraciət daxil olub. İlkin araşdırma nəticəsində onun mayın 12-sində Zaqatalada qaldığı oteli tərk etdiyi və Car kəndinin çətin relyefə malik yüksək dağlıq ərazisinə getdiyi müəyyən olunub. O itkin düşəndən sonra qardaşı Daran Kondaveti və atası Purna Chandrarao Kondaveti Zaqatalaya gəlib. Onlar hələ də rayondadılar. 29 yaşlı Hindistan vətəndaşının axtarışlarına Daxili İşlər Nazirliyi Daxili Qoşunlarının hərbi qulluqçuları, rayon polis şöbəsinin eləcə də Ekologiya və Təbii Sərvətlər Nazirliyinin, Fövqəladə Hallar Nazirliyinin əməkdaşlarından ibarət qruplar, ərazini tanıyan yerli sakinlər, alpinistlər və dronlar cəlb olunub. 49 gün keçməsinə baxmayaraq turisti tapmaq hələlik mümkün olmayıb.